Niderland Krallığı William Alexander Avropa Azərbaycanlıları Konqresinin prezidenti Sahil Qasımovun məktubuna cavab məktubu göndərib. Bu barədə Avropa Azərbaycanlıları Konqresinin mətbuat xidməti məlumat yayıb. Məktubdan Niderland Krallığına müraciət etdiyi üçün Avropa Azərbaycanlıları Konqresinin prezidenti Sahil Qasımova təşəkkür edilir və məktubun Niderlandın Xarici İşlər Nazirliyinə ünvanlanacağı, Nazirliyin məsələ ilə bağlı yenidən cavab hazırlayacağı qeyd edilir. Məktub Kral Sarayının direktoru Beuker tərəfindən imzalanıb. Xatırladılacaq ki, 22 dekabr 2020-ci il tarixində Avropa Azərbaycanlıları Konqressi Niderlandda fəaliyyət göstərən Avropa Azərbaycanlıları Konqressinə üzv olan Dufoa, Esaf və Aznet təşkilatları ilə birlikdə Niderland Krallığı William Alexander məktub imzalayaraq, son vaxtlar Niderlandın ayrı-ayrı siyasi partiyalarının Dağlıq Qarabağ müharibəsində Azərbaycan Respublikasının ərazi bütövlüyünü deyil, Ermənistanın işğalçı siyasətini dəstəklədiklərini, Azərbaycana qarşı sanksiyaların tətbiq edilməsini nəzərdə tutan təkliflərin gündəmə gətirilməsindən narahatlıq duyduqlarını dilə gətirib. Avropa Azərbaycanlıları Konqresi tərəfindən Kral Viliyam Aleksandrə göndərilən məktubda Dağlıq Qarabağın əzəli Azərbaycan torpaqları olduğuna dair tarixi sənədlər də əlavə edilib.